Digər bir izləyicimiz belə bir sual ünvanlandırıbdı. Xanımımız deyir, hamilə olduğunu gec bilibdi. Artıq hamiləyin 16-cı həftəsindədir və tarama testlərindən olan ikili testin adını çəkir ki, ikili testin hamiləyin müddətini keçirtmişəm. Məni üçlü testə yönəldilər. Mənim ikili test verməməyim uşağım üçün hər hansısa bir risk daşıyırmı? Biz genel olaraq deyirik ki, hamiləlikdə mütləq və mütləq tarama testlərindən ən azı biri verilsin. Bu tarama testləri adını çəkdiyimiz ikili, üçlü, dördlü testlər və nifli testidir. Bu testlərdən hamiləlik sırasında ən azı birinin verilməyi məsləhətli deyirik, vacib haldır. Güvənlik açısından baxsaq, ikili testdə güvənliyimiz 70%-ə qədər, üçlü testdə 60-65%, dördlü testlərdə isə 80%-ə qədər olur. Xanımımız əgər ikili testin vaxtını keçirdibsə, üçlü testdənsə dördlü testin verilməyi daha çox məsləhət görülür. Lakin biz bu testlərin hər birindən daha üstün tutduğumuz nifli testidir. Güvənlik baxımından daha yüksək olduğuna görə, uşağın özünə aid hüceyrələr incələndiyinə görə nifli testinin verilməyini məsləhət görürük. Nifli testini bəzi ədəbiyyatlarımız 22, bəzi ədəbiyyatlarımız 28, bəziləri isə 32-ci həftəyə qədər verilməyini məsləhət görür. Xanımın hamiləlik həftəsinin 16 olduğunu nəzərə alaraq, burada hər hansı bir həftə limiti də yoxdur. Biz məsləhət görürük ki, nifli testini versin. Əgər bu testlərdən, yəni davam edən üçlü, dördlü ya da nifli testini verəcəksə, tarama testlərini vermiş sayılır və birinin verilməməyi uşaq üçün hər hansı bir risk daşımır.